Fəxri vətəndaş olmaq lazımdır. Vətəndaş olması nəyinə mələ lazımdır? Savadlı olmaq lazımdır, qəhrəman olmaq lazımdır. Baxır hansı sahədə? Elm akademiya qabağında bir var elm sahəsində fəxri ad ola bilərsən, bir var ümumili qəhrəman ola bilərsən, başqa-başqa belə sahələrdə insana olmaq olar. O da insanın o şəxsiyyətindən asılı. Fəxri adı almaq üçün daha doğrusu Azərbaycanda mənə gəlir ki, ümumiyyətlə bayrağımızı bütün ölkələrdə, başqa digər ölkələrdə tanıtdıran hamısının yəni Azərbaycanı layiqincə təmsil edən bir çox insanlara vermək olar bu adı. Hamısının incə sənət sahəsində öz sözünü demiş insanlara məncə bu ad mütləq təqdim olunmalıdır. Fəxri iş görmək lazımdır. Məsələn, fəxri iş necə olur? Fəxri iş, yəni digərlərindən seçilməlisən də ən azından. Hansı yolu seçilməlisən? Sözsüz ki, hərə öz sahəsində vətənə xidmət edir. Məsələn, siz özünüz üçün fəxri ad almaq üçün nə edə bilərsiniz? Mən inşallah düşünürəm, mən özüm şeir yazıram və məqsədim fəxri ad almaq deyil, xalqın sevgisini qazanmaq. Fəxr edəsiniz olmaq istəyirsiniz. Yəni, məncə yaxşılıqdan başqa istəyir. Yaxşılıq eləsə fəxri ad ola bilərik? Bəli. Əlbəttə, özünü doğrultmaq lazımdır, yaxşı işləmək lazımdır. Yəqin ki, savad sahibi olmaq lazımdır. Savadlı olanı fəxri ad almaq olar? Olar. Yəni, kifayət qədər savadlı insanlar var Azərbaycanda, sizcə hamısı alırlar? Onun pul lazımdır.